Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə marşrutlardan 91 marşrutlarından demək 350 metr məsafədə tam təmirli 4 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. İndi ətraflı sizə məlumatını verəcəm. Nəzərinizə çatdırıram hörmətli izləyicilər, bu evin demək kürsüsü var, amma yol qalxıb deyək, kürsü itib. İndi bu ev tam hazır evdir. Demək, girən kimi bura. Burada bir dəhlizdən birə mətbəxədir, birbaşa giriş, gördüyünüz kimi. Evin indi kürsüsünü mən sizə göstərəcəm, həyəti də var. Sadəcə qabaq hissədə həyəti yoxdur deyə, qabaqdan giriş olsa da, amma atdurmağa arxada həyəti var. Demək, bura sanuzel hissəsidir, qoy göstərim. Bura sanuzel hissəsidir. Aksesuarlar da qiymətin danışıqdan asılıdır. Demək, buradan da birbaşa böyük bir xoldur. Evin təmiri göz qabağında. Birbaşa burada, yəni burada da oturmaq olar. Yəni, bax, bura mətbəx hissəsi düzdür. Giriş pimonun mətbəxədir. Burada dəyişik də eləmək olar. Yəni, bax, qapını buradan qoyub, belə bölüb koridor sistemini yaratmaq mümkündür. Bax, belə. Yəni, yaratmaq mümkündür. Demək, keçirik buradan uşaq otağına. Burada bir uşaq otağıdır. Bir yataq otağı burada. Gördüyünüz kimi təmirlər göz qabağında kombisi qoyulub hazır vəziyyətdədir. Bir yataq otağı da buradadır. Demək, hörmətli izləyicilər. Buradan da arxasında həyəti var. Bunu alıb kirayə də rahat verə bilərsiniz. Yəni, elə bir ciddi bir şey yoxdur. Yaşam üstümüzə rahat kirayə 400 manata rahat vermək olur. Burada həyət yanı sahəsidir. Kürsüyə baxın, bax. Görürsünüz, hörmətli izləyicilər. Kürsü burada var. Fikir verirsiniz. Sadəcə yol qalxıb itib, amma arxa tərəfdə də qaldırmaya ehtiyac olmayıb. Yəni, bunu nəzərinizə çatdırım ki, ev kürsülü ev olub. Hal-hazırda da havalanmağı zadı var. Yol qalxdığına görə biraz bir kürsü itib deyə düşünməyin ki, bu evin kürsüsü yoxdur. Həm də nəmişli heç vapşı yoxdur. Yəni, bunu nəzərinizə çatdırın. Kimlərsə evini satmaq istəyirsə 055-389-3808 nömrəsi ilə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. Evin qiyməti də, hörmətli izləyicilər, sənəd sərəncam var burada, yəni kupçiyə gedən sərəncamdır, buna nəzərdə çatdırım. Qiyməti də, deyim sizə, 68 mindir, 75 mindən 68 minə düşürülüb. 68 min, yenə də real arzusu endirim olmaqla olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz, son sözdə ev sahibi deyəcək. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara da gözəl evlər qismət eləsin. Amin.